Məşhur aktrisa Pərvin Abıyeva yeni açıq-saçıq fotosu ilə gündəmə gəlib. Beqaz xəbər verir ki, aktrisa yeni imici ilə Instagram hesabında foto paylaşaraq izləyicilərin marağına səbəb olub. İzləyicilər onun paylaşımına çoxsaylı rəylər yazıb, aktrisanı tənqid ediblər. Fotoya öz dodaqların daha təbi görünürdü. İndiki dodaqların pisdi. Niyə təbilikdən qaçırsan? Sinəni biraz da aç, əla olacaq. Mənə çox maraqlıdır ki, sizə baxan ailə üzvləriniz nə deyirlər? Yəni sizə dur deyən yoxdur. Mentalitetimizə yararsız insanlarsınız. Açıq-saçıq şəkillərin əlindən sosial şəbəkəyə də girmək olmur. Biabırçılıqdır. Gözəl qızdır, amma bu dodaq nədir? Və sair tipli rəylər yazılıb.